Gürcüstanın paytaxtında Tiblisova bayramı keçirilib. Bayram oktyabrın 5-də və 6-sında Tiblisinin mərkəzi küçələrində və etnografiya muzeyində qeyd olunub. Tədbirdə Gürcüstanda yaşayan etniklər milli adət-ənənələrini nümayiş etdiriblər. Onlar arasında etnik azərbaycanlılar da var. Gürcüstanda yerləşən Mirzə Fətəli Axundov adına Azərbaycan Mədəniyyəti Müzeyinin direktor müavini Leyla Əliyeva 15 ildə bir dəfə də olsun tədbiri buraxmadıqlarını deyir. Bugün burada canlı-canlı Azərbaycan, Gürcüstan Azərbaycan xəngəli dada bilir bura gələn ziyarətçilərimiz. Ən çox da belə deyim milli mətbəxə verdik tanıtımı. Bəli, əlbəttə ki, aşıq musiqimiz təmsil olunur, tarımız təmsil olunur, konsertlərimiz, milli rəqslərimiz və Azərbaycanın çayı, şirinliyatları və əlbəttə yenə gördüyünüz kimi borçalı xalçalarından çıxmışıq bura. Çox yüksək səviyyədir bu hava, çünki xəngələr baxın necə yiyirlər, yəni xəngəl, şirinliyatlar, rəqslər dayanmayıbdır və bu bizə enerji verir daha da. Etnik azərbaycanlı gənclərdən ibarət olan Alyans təşkilatı isə tədbirdə ilk dəfədir iştirak edir. Mərkəzimizin üzvlərinin əl işləri, rəsimlər sərgilənibdir. Milli adət-ənənələrimizi təmsil edən əşyalar, əl işləri, toxuma işləri, keramika işləri və milli rəqslərimiz nümayiş olunur. Tiblisova Gürcüstanın paytaxtı Tiblisinin müxtəlifliyini və tarixiliyini qeyd edən bir bayramdır. Hər il oktyabrın ilk həftəsi qeyd olunur. Aytac Məmmədli, Amerikanın səsi üçün.